Salam, hər vaxtınız xeyirli olsun YouTube izləyicilərimiz. Hər birinizə xoş gördük. İlk növbədə sizə ünvanımızı xatırladım. Ünvanımız yerləşir Sədər Ticarət Mərkəzində Şiriniyyat Bazarı, sıra 14, mağaza 38 Kanalımıza abunə olmağı və like atmağı unutmursunuz. Biz sizə bu günləri yorğanlar haqqında məlumat verəcəyik, dəyərli izləyicilərimiz. Mağazamızda yorğan çeşidlərimiz çoxdur. Hər ölçəli mağazamızda var. Bu gördüyünüz məhsulumuz İdeal Bed firmasının məhsullarıdır. İç tərkibi 100% pambıqdan ibarətdir. Üstü misir pambığı olan bir məhsullardır. Toxunuşları çox super, toparlanmayan, yığılmayan bir məhsullardır. Par üçünə rahatçılıqla ütüləyə bilərsiniz. 1.62 linyə ölçü bir nəfərliyi və 2.2 linyə ölçü iki nəfərliyi mağazamızda əldə edə bilərsiniz. Mağazamızda bu gördüyünüz Lever firmasının, Maysındor firmasının məhsulları mövcuddur. Bu açdığım məhsulsa Lever firmasının məhsullarıdır. Əsl qış və payız fəsilləri üçün məhsulumuz. 200'lü bir məhsullardır. Bir üzəri billurlandır, bir üzəri təmiz sətin parça olan bir məhsullardır. Məhsulumuzun yastıqları, yorğan və döşəkləri mağazamızda mövcuddur. Həm dəst şəklində, həm tək şəklində alıb istifadə edə bilərsiniz. Baxın dəyərli izləyicilərimiz, üstü billur, möhtəşəm qalınlığa malikdir. Firmamız Lever firmasıdır. Yəni bazarda olmayan bir məhsullardır. Natura bambuk bir məhsullardır. Bir üzəri belə bir sətin məhsullardır. Həmçinin bunun da dəst şəklində, tək şəklində alıb mağazamızdan istifadə edə bilərsiniz. Mağazamızda çox möhtəşəm öz patentimiz olan lüks ən keyfiyyətli və yeni gələn İdeal Bed firmasının yorğanları mövcuddur. Məhsulumuz nəinki bazarda, şəhərdə belə, rayonlarda belə olmayan, tapılmayan bir məhsullar. Yalnız bu məhsullarımız bizim mağazalarımıza aiddir. Məhsulumuz İdeal Bed firmasının məhsuludur. Parçası Jakarta sətindən ibarətdir. Çox möhtəşəm, incə sırıqlara malikdir məhsulumuz. Üstündə öz etiketi, firması hər biri aloe tərkibi bambuqlardır. Nə qədər məhsulumuzu belə büksən də, əssən də məhsulumuz qırış verməyən bir məhsullardır. Nə qədər belə əlsənəz, at paltar yuvan maşına yuv, tam rahatçılıqla bir saat ərzində quruyacaq məhsulumuz. Yəni su saxlamayan məhsuldur. Bir də ki, qırışmayan bir məhsullardan biridir. Məhsulumuzun iki nəfərlik ölçüsü, tək nəfərlik ölçüsü və döşəkləri, yorğanları hər bir məhsulun çeşidləri mağazamızda mövcuddur. Mağazamızda İdeal Bed firmasının çeşidləri çoxdur, növləri çoxdur. Mən sizlər üçün bir-bir göstərəm dəyərli izləyicilərimiz. Yəni İdeal Bed firması heç yanda olmayan bir məhsullardır. Siz də keyfiyyətli bir məhsullar istəyirsinizsə, o zaman yaxınlaşırsınız bizim mağazamıza. Mağazamızda bu gördüyünüz İdeal Bed firmasının məhsulları. Hətta Nurlan bəy bizim bu yorğanımızı üstünə su tökmüşdü və TikTok platformamızda qeyd eləmişdi, göstərmiş ki, yəni su saxlamayan bir məhsullardır. İç tərkibi Natura bambuk, aloe vera tərkibidir. 200'lük bir məhsullardır. Firması da İdeal Beddir. Bir üzəri gördüyünüz kimi tekstural işləmələrə malikdir krem rəngində. Bir üzəri isə belə təmiz, sadə kətan parçalardan ibarətdir. Məhsulumuzun ölçüləri, döşək və yastıqları mağazamızda mövcuddur. İç tərkibi aloe vera, ağ bambuk liflərdən hazırlanmış bir məhsullardır bunlar dəyərli izləyicilərimiz. Və mağazamızda İdeal Bed firmasının belə bir modeli də var ki, məhsulumuzun da hər ölçüsü mağazamızda var. Üst parçası yenə dediyim kimi seri rəngdə tekstural bir məhsuldur. Ya bax gördüyünüz kimi, baxın dəyərli izləyicilərimiz, üzəri tekstural bir kətan parçadan ibarətdir. Bir üzəri belə, bir üzəri belə sadə olan bir məhsullardır. Məhsulumuzu alarkən çıxol prostinya almasanız da ehtiyac yoxdur. Çünki məhsulumuz öz üzərində işləmələri var. Yəni buna çıxol yorğan üzü salmaq və prostinya salmaq döşəyin üzünə ehtiyacı olmur. Çünki teksturalı və bəzəkli bir məhsullardır. Mağazamızda Platinum firmasının məhsulları da mövcuddur. Məhsulumuz çox keyfiyyətli, üstü sətin parçadan ibarət olan bir məhsullar dəyərli izləyicilərimiz. Baxın, üstü sətin parça və rüsumkalı bir məhsullar, işləməli bir məhsullardır. Dörd bir yanlarında iki kantlı olan bir məhsullardır məhsulumuz. Məhsulumuzun iç tərkibi 100% bambukdur. Bu məhsullar qırışdığı halda məhsulumuzu parçayla ütüləmək çox rahatdır. Yəni yandırmır, yapışdırmır. Yəni o qədər keyfiyyətli bir məhsuldur. Məhsulumuzun çox keyfiyyətli bir məhsuldur və çəkisi, məhsulumuzun çəkisi 850 qramdan ibarətdir. 100% də bambuk bir məhsullardır. Parçayla rahatlıqla ütüləmək olar. Ölçüləri mağazamızda var. Dörd bir yanları iki kantan olan bir məhsullardır bunlar da. Və mağazamızda Soft Diamond firmasının məhsulları var dəyərli izləyicilərimiz. Məhsulumuzun yastıqları da yorğan və döşəklərdə mövcuddur və üç rəngdən ibarətdir. Seri rəngi mağazamızda var, ağ rəngi və kares rəngləri mağazamızdan əldə edə bilərsiniz. Mən sizə bu açdığım məhsulumuz hazırda bir nəfərlik ölçümüzdür. Məhsulumuzun iki nəfərlik ölçüləri də mağazamızda var. Baxın, üstü təmiz sətindən ibarətdir. Çox möhtəşəmdir. İç tərkibi 100% bambukdur. Firması Soft Diamond firmasının məhsullarıdır. Dörd bir yanları tək kantı olan bir məhsullardır. Məhsulumuz tam ütüylə, tam rahatlıqla ütüləyə bilərsiniz. Yəni o qədər keyfiyyətli bir məhsullardır. Mağazamızda İdeal Bed firmasının bir dənə məhsulu var, onu da göstərim sizlər üçün. Rəngi krem rəngindədir, yəni kalsium rəngindədir məhsulumuz. Məhsulumuz da bir üzəri tekstural bir məhsuldur. Üzər sadə olan bir məhsullardır. Baxın dəyərli izləyicilərimiz, həqiqətən məhsul adama gəl-gəl deyir. Siz də keyfiyyətli mal istəyirsinizsə, elə yaxınlaşın bizim mağazamıza. Keyfiyyətli, toparlanmayan, yığılmayan məhsullardan mağazamızdan əldə edin. Mağazamızda çeşidlərimiz, modellərimiz bununla bitmir. Mağazamızda Platinum firmasında yorğan döşək dəstləri var mağazamızda. Paviyanın da var və digər Maysindor firmasında məhsullar var. Mən sizlər üçün 5-6 dənəsini göstərirəm ki, yaxınlaşın mağazamızdan bu keyfiyyətli məhsulları sizlər də əldə edin. Ünvan bir daha Sədrək Ticarət Mərkəzi Şiriniyyat Bazarı, sıra 14, mağaza 3840-da yerləşir. Və videomuzu bəyənməyi, like atmağı da unutmursunuz. Təşəkkür edirəm sizlər üçün.